Şahinbəy yazırdı və bir kiçik məmurun oğlu heç qızı olmadı. Ola da bilməz. Gəlib şəhidlərimizin dəfnində necə də gözəl vətən, cənnət, müqəddəs, ucalıq, nağlı danışırlar. Şahinbəyin bu fikirləridir. Əziz dostum, yəni və bir yanlışlıqda ondadır ki, mən bilirəm ki, bu əməliyyatlarda ailənin tək övladları həm şəhid olan var, həm yaralananlar var. Onları mətbuatə təqdim eləmək lazımdır. Və bu bura, bax, bu, mən dəvət eləyirəm. Elə ailələr varsa, xural, dəyərli Əvəz bəy həmişə o qapıları açıq saxlayırdı. Elə ailələr üçün, elə qazilər üçün. Gəlin, yəni bir həyat tarixçənizi danışın. Mən başa düşürəm, hələ antiterror tədbirləri yenicə başa düşüm, amma 44 günlük savaşda da bizim, yəni qəhrəmanlarımız oldu. Bu qəhrəmanlıq tarixində, yəni başqa şeylər də olub, yəni onu da deyirəm mən. Başqasının haqqına da girilib. Başqasının haqqına girib orden alan da var, medal alan da var. Bilirsiniz də bu Ə, ərəfədə mən ə, Nazirlər Kabinetinə getmək haqqında düşünürdüm ki, müharibə veteranlarının məsələsini, amma bu anti-terror tədbirləri araya düşdü. Amma biz bu məsələni onsuz da görün nə qədər üst-üstə gəlir. 2016-da veteranlıq almayanlar, 2020-də veteranlıq almayanlar, 2022-də veteranlıq almayanlar, 2023-də indi bu bunlar hamısı sənədləşdirilməlidir. Deməli, vəhalinin sosial müdafiə nazirliyi söz verdi ki, tezbimin zamanında şəhid ailələrinin məsələsini həll eləyəcəm amma orada sığorta məsələsi var. Sığortaçılar biraz hərəkət eləməlidilər. Yəni o ailələr k hansılar ki, sığorta pulu verməlidilər. İndi banklar dönənləri qərar qəbul elədilər. Şəhidlərin bütün bank borcları sıfırlandı. Nə olar ki, banklar əldən düşməz ki, bütün müharibə iştirakçılarının bütün müharibə iştirakçıları onlar Yəni bu vətən üçün çalışıblar. Bir jest eləyəndə onsuz da o faizdarlarla siz qısa bir müddətdə mən bank müdürü tanıyıram Azərbaycan da bir ay neçə milyon manat maaş alır. Neçə milyon manat. Silin də o borcdarı silin də o yüksək faizlər heç olmasa bu separatizmə son qoyan oğullarımızın xatirinə, bu dövlətin və dövlətçiliyin xatirinə silin də. Təkcə indi yerə hamı şəhid olayıdı. Onların Azərbaycanda heç kimə sir deyil ki Ee, insan tapmaz sanki e, bugünleri banklarda faizi veya da ki evine göre ipotekası veya da ki krediti ve diğeri olmasın. Mehribançılı böyle şeylerde yaranır da. Şimdi dünya karar verdiler. Azerbaycan Banklar Asosiasiyası böyle bir karar verdi. Teşekkür ediyorum. Ama diyeyim ki yani imkan varsa hem yararların yani o banklar Demirəmə orada 100 minləri, milyonları, milyonları silin. Ən azından mən bilirəm ki, insanlar müəyyən ipoteka götürüblər. Jest elində biz də burdan Quraş efirindən digər dostlarımız internet kanallarından, mərkəzi kanaldan, Azərbaycan televiziyası, ictimai, digər kanallardan, Xəzərdən, ATV-dən və yaxud da CBC-dən bunlar səsləndirilsin ki, banklar bucuz. Heç olmazsa bilirsiz, bir jest eləmək lazımdır. Burdan bir çağırış eləyirəm, dəyərli dostlar. Nə ilə görək ki, çox məsellərə toxunduq. Artıq 40-45 dəqiqədir 2100 nəfər bizim verlişə baxır. İndi burada suallarımızı e, suallara baxın. Servəd xanım yazır: "Allah ordumuzu xarici və daxili düşmənlərdən qorusun. Amin." Qoşuluram dəyərli Servəd Servəd xanımın ərisi Məhmiş Özər bəy, bu sülməramlı deyilən ordu kimi kimdən qoruyur və qoruyacaq? Ermənləri, Ermənlər orada olacaq. E, deməli, dəyərli qardaşım Ərəsun bəy, Erməni vətəndaşlarımızı biz qalmaq istəyəni bir üzünə tutub atmayacağıq. Amma onu da deyim, mən burdan proqnozumu səsləndirirəm. Rusiya burada uzun illərə qalmağa köklənib. Aha, hə, natiq Ələkbərov yazdı, cənab Balkoni, burdakı Ermənilər nə edə? Burdakı Ermənilər səsin çıxaracaq, yumruq başlarına dəyəcək. Sakit quzu balası kimi ıı, yaşayırlar özlərin. Cənab Balkoni, təşəkkür edirəm hər kəsə. 20-ci ildən bəri silahlandırıb indi də bizə təhvil verir. Ancaq təbriki oğullarımızın səmə, təbii ki oğullarımızın sayəsində Zaman bəy yaz ə, yazır. Bəli daşıyırdılar, düzdürsüz Zaman bəy? İndi silahı daşıyanlar onun dan ondan danışmırlar. Ona sanki Azərbaycanlılar daşıyırdılar. Sabah bizi günahlandırsalar mən ona da təzcibələnmərəm. Silahı daşıdılar, minanı daşıdılar deyirəm də da, 192 200 o 500 də 1000 nəfər də bu müharibə və bu anti-terror tədbirləri bizim 1000 nəfər övladımızın canı qanı bahasına başa gəldi. Mina da partlayışlar, polislarımız bizim ay e, 19-u idi da səhv eləmirəmsə, e, deməli Əhmədbəyli e, deməli Şuşa yolunda o e, Kamazda polislər 2 nəfər azərəfdə yolun e, deməli əməkdaşları Allah qəni qəni rəhmət eləsin. Yəğəmişəm sual verildi, yəni o məsələ də həll olunmalıdır. Oktyobrun 2-sindən parlament artıq öz fəaliyyətinə başlayır. Mənim elə gəlir ki, bəzi qanunlarımızda dəyişiklik edilməlidir, çünki boşluq var. Hələ də mən bəzi insanların gözünə baxa bilmirəm. Bizim təbib və səhiyyə nazirliyi 2020-ci ildə 44 günlük savaşda iştirak edən həkimlərin müharibə veteranı məsələsini həll eləyin. Müraciət eləyin, nazirlər kabinetinə müraciət eləyin, komissiya yaradın. Həll eləyim bu məsələləri. Yenə də insanlar düşəcəklər bu qapıdan o qapıya, o qapıdan bu qapıya. Təşəkkür edirəm. Hər kəsə təşəkkür eləyirəm. Zəhra bəy yazır burada Elmar kimi birisindən nə gözləməyə olar ki? Mən onun müsahibəsinə baxdım. Burdan yəri gəlmişsən elə də çox adam baxmamışdı. Amma diqqətlə baxın. Rus tilini bilən adamlar, di, di, e, deməli, e, orada görərsiz. İnsan necə xoşbəxtdir. Rusiyadan danışıq. Ümid eləyirəm ki, Rusiya bölgədə olacaq. Bilirəm, mi? bunu Peskov da deyib, Peskovun dedəsi də deyib. Maria Zaharova'nın orada o bəyanatlarına baxırsan, o, o, o indi araları dəyib. Dünənə kimi bağda əri var idi, salaməlik var idi. İndi qırırlar bir-birin. Biz biz də düşmüşük. A zehənnəmə qırsınlar, qora qırsınlar. Balalarımız getdi. O Paşinyanın və həqiqət ki, Putinun güdazına. Bağlava bir maraqlı mənzərə vardı. Yaxın axşam saatlarında dostlar onu görə bilərdi. Cənuq Sudanman bir bir vaxtlar Baydenlə, nə bilim Macronla, nə bilim e, Boris Johnsonla oturub duran Putini gətirib və Cənuq Sudanman bir prezident şlapası başından onu efirə e göstərmə demədim. Dəhşətli bir videodur. Deməli Putin deməli Cənubi Sudanın prezidenti oturub indi Putin danışmalıdır axı. Tərcüməçi Putin buna deyir ki, o şeyi götürdü, o qabağında o şeyi bu götürür. Qulağından sallamaq istir Cənubi Sudanın prezidenti sallayır düşür sonra saldı yerə. İndi Putin müəllimdir də bu adam biz dünya çaplı müəllimdir. Özü də bir vaxtlar Amerikaya dəst keçən vurub dağdan prezident götürüb Naushiki komediyalar ələmində səyahət edir. Göstərir ki, bu, qulağına belə as sondan. Bu cənubi Sudan nol reaksiya. Cənubi Sudan daha o, o yenə deyirəm ona baxsız bu axşam saatlarında baxın dəyərli dostlar. Baxın səviyyəyə baxın. Rusiyada təhsilə və Cənub Sudan. Allah Allah, hardan ara gəldilə. Burada Əhməd ə, qardaşımız yazır. Çox düzdür. İnformasiya müharibəsi çox zəif iştirak eləyirlər. Ana prezident ə, deməli ə, Zəngilana getdi. Ə, bu arada bu gün tədbirdə verdiyi açıqlama Ceyhun deməli Bəram amma yer yanlışama indi bu arada imkan olmadı. Mən Ceyhun müəllimə təşəkkür eləmək istəyirəm. Onun o BMT Təhlükəsiz Şurasındakı o möhtəşəm, yəni Təhlükəsiz Şurasında yeganə adam idi faktlarla, sübutlarla göstərirdi. Yaxşı işə yaxşı demək lazımdı. Amma o çaqqal var idi, Ararat Mirzayan. Hansı ki ıı, bilirdə axı 30dən oturmuşdu, hayılmayıl olmuşdu. Anellaya Bər baxın yanda Almaniyanın xarici işlər nazırının yanında Hermann de Alaxı özündən xəbəri yoxdur amma yəni Anna xanım da bu buna görə dəstək olurdu amma mən Cəhun Məlimə Bayramova xüsusi təşəkkür eləmək istəyirəm. Qardaş Türkiyənin nümayəndəsi Xarici İşlər Nazırını müavinə təşəkkür eləmək istəyirəm. Və belə olmaq lazımdır. Bir-birini dəstəkləmək lazımdır, bir-birinə arxa olmaq lazımdır, dayağ olmaq lazımdır. Belə yüksək tribunalarda Hal-hazırda bizi 2300-ə yaxın izləyici izləyir. Xural ailəsi adından təşəkkür eləyirəm. Təşəkkür edirəm hər birinizə dəyərli dostlar. <laughs> Loğman Muradov burada yazır ki, o məsələ dəyərli Loğman bəy, yəni danışırıq. Təşəkkür eləyirəm. Va bu günəri Xural ailəsinə, yəni diqqətinizə görə hər birinizə Ə, təşəkkür eləmək istəyirəm Əvəz bəy adımdan, Mərat xanımın adına, İlqar qardaşımın bütün 248 min xural ailəsi adından, digər həmkarlar adına. Gəlin hər şey nəyi bazarırsansa, doğma Azərbaycandan ötürü canımızı, qanımızı verək. Mehriban olaq, bir yerdə sözümüzü də bir bələdiyyədə hədəfə ə, hədəfləyək. Dəyərlı dostumuz Orda bəy aları <coughs> dediyi kimi, informasiya müharibəsində Gəlin hər birimiz yaxından iştirak edək. Bəzən deyirlər ki, elə biz özümüz danışırıq, özümüz eşidirik. Bütün kanallara çıxmaq lazımdır. Gürcü kanallarına, Belarus kanallarına, Ukrayna kanallarına, Rusiya kanallarına sözümüzü çatdıraq. İnanın ki, bizim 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 haqqımızda bir obraz yaradıblar orada. Azqala monster, Azərbaycan monsturdur. Vallahi Azərbaycan heç kimə heç nə eləmir. İndi bir şey də deyim, qoy mənim fikrimi e, doğru düzgün anlayasınız. Dəyərlı dostlar, 88-ci ilin axırında 90-cı illərdə TikTok yox idi, Instagram yox idi, Facebook yox idi. Özümüz deyirdik 3, 4 Allah Çingiz Mustafaevə, Seydağa e, qardaşımıza qəni-qəni rəhmət eləsin. Sədaqə müəllim bilirsiniz, Müdafiə Nazirliyinin sənədli kino studiyanın rəisi olub. Yəni demək istəyirəm ki, kim çəkib o kadrları, biz onlara minnətdar olmalıyıq. Bu gün 21-ci əsirdə, əziz qardaşlar, nə bilin, peykdən çəkirlər, əldə telefon. Bu informasiya müharibəsi ən dəhşətlidir. Silah müharibəsindən də dəhşətlidir. Bizim atalarımız elə-belə o sözü deməyiblər ki, Söz yarası güllə yarası sağalır, söz yarası sağalmaz. Biz bu gün öz xalqımızı, öz dövlətimizin, öz e, belədiydə e, dövlətçiliyimizin yanında olmalıyıq. Əllərinə nə keçir ötürürlər? Nə bilim, indi TikTok-u məhdudlaşdırmışdılar da, hələ açmıblar. Mən bilən elə deyil Qəbir, hələ yəni bəzi məsələlər elə də bilmirəm. Hələ orada araiqlar gizlənirlər, Arkadiy Qukasiyanlar, o nə bilim ə nayanlar, nə itlər, nə pişiklər hələ ordadılar. Hələ manevrləyirlər, amma bir-bir gəlir. Bu günləri Rubendan sonra iki general bu günləri gətirildi. Ə, ən çox mənə ıı, Ruben öz yerində o şərəfsiz, yəni ıı, o bilirsiz, yeyək-yeyək danışırdı. Sapçaq onun o sevimli sapçası var, Ksyomuşka, Ksyomuşka, nə bilim nə. Ona E, belə də elə bir ki amma çox bircermənidir. Ağlıyırdı. O anti-terror tədbirləri başlayanda bir neçə saniyəli balkona çıxdı, sonra da sanki e, deşiyə qaçan kimi qaştı. Amma gəldi indi burada Parlament prospektindədir. Başa saldılar ona onun elədiklərinin o terrorizmi maliyyələşdirdiyinə görə. Buna Sakanyan da mənə çox belə eşq olsun e, dövlət sərhəd xidmətinin əskərlərinə, o çevik e, qüvvələrinə Təşəkkür eləyirəm. O baylar sual verdilər mənə ki, 25 yaşında polkovnik ola bizim hörmətli generalımızın, yəni çox cavan generaldir Ələkbərov. Dövlət sərhəd xidmətinin yaranma günü ilə əlaqədar avqustda general-mayor rütbəsi aldı. Çevikinin indiki komandiri. Halaldı ona. Özü də qorxmazdı, əskərləri də, zabitləri də qorxmazdı. O manasqanyanı paketdarlar gətirdilər Bakıya. Bizimkilər şərt qoyublar. Bir dənə separatçı vertolyotla çıxa bilməz aradan. Ona görə də bu vəziyyət. İndi bəziləri müxtəlif fikirlər səsləndirdilər. Mən hər bir fikrə hörmətlə yanaşıram. Amma ə, onu da deyim ki, bizim hələ qarşıda sonuncu artıq yəni olmayacaq. Və mən bunu tam məsuliyyətlə deyirəm. Azərbaycan ərazisini itdən, pişikdən xəstə xüstədən təmizlədi. Yəni o separatçılar məndə nəzərdə tuturam. Separatizmə böyük bir X işarəsi qoyuldu, kress qoyuldu. Amma gəlin İsrail ilə Fələstinni unutmayaq. Gəlin bu günləri e, Yugoslaviyanı var 5 dəqiqənin içində necə e, aranı e, qarışdırdı. Kim qarışdırdı bilirsiz. O dünyanın hündür boylu oğlanı var, 1.20 sm. Və necə qarışdırıb hamınız bilirsiniz. Oran da qarışdırırdı yenə. Onlar nə qədər ki burada olacaqlar? Yenə də eee olacaq. Mənim hələ bəzi eee məsələlərla bağlı öz fikrim var. Və o fikri burdan deyirəm. Rustar bilərəkdən özlərinin özlərinkilərin bizi ıı, təxribata çəkdirmə. İndi burada qiyasa əsaslı müdafiə eləmək istəmirəm. Sən bilə bilək ki, Azərbaycan anti-terror tədbirləri keçirir. Nə ehtiyac var idi komandan Məvinli? Həqiqət Allah Allah. Gəmidə, gəminin zampolitin gətiriblə Qarabağ-a, bu burada gövbullara zampolit deyirmiş. Orda da o erməni ağçısı ağzını açır, ağzına gələni danışır. Nado, nado, simanyan. Yaxısı həmişə bağlı olan, yəni dırnaq arası bağlı olan Marqo simanyan. Anğırırdılar. Valla o ər arvad, ikisi də anğırırdılar. Kosyandı da onun əri, o erməni. Ər i̇kisi, biri anğırır, doğru tuturdu, o buranğırırdı, bu bursu tuturdu. Onların ağzını yummaq lazımdı orada. O təxribatda özləri təxribat elədilər və bizim Çox təəssüflər olsun ki belə bir vəziyyət yarandı. Hər halda mən ümid eləmək istəyirəm ki indi e, o digər məsələlərdə kimin nə günahı olubsa, mən hesab eləyirəm ki biz öz vətəndaşlarımızı, əskər və zabitlərimizi qorumalıyıq. Biz xeyli övladlarımızı bu e, deməli e, yaramazlara, o separatizmi dəstəkləyənlərə qurban verməməliyik.